Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə yeni ilə hər birimizin rahatlıqla hazırlaya biləcəyi narinci görünüşlü yeni il salatı hazırlayıram. Əgər maraqlıdırsa, buyurun keçək hazırlanma qaydasına. İlk öncə 500 qram kökü qaynadıb sürtgəzin xırda gözündən keçiririk. Ardından 200 qram holland pendirini və 2 ədəd yumurtanı da eyni qayda ilə sürtgəzin xırda gözündən keçirdik. Bir ədəd toyuğun sinətini duzlu suda qaynatdıqdan sonra çəngəllə gördüyünüz qayda ilə didirəm. Ərzaqlar hazır olduqdan sonra geniş bir qaba əlavə edirik. Yumurta, holland pendiri, toyuğun sinəti, bir dəstə şüydü də xırda doğrayıb əlavə etdim. Salatın olmazsa olmazı diş sarımsaqdır, onu da əlavə edirik. Əgər sevmirsinizsə sarımsaqdan istifadə etməyə bilərsiniz. 2 xörək qaşığı üydülmüş qoz, zövqə görə duz, qara istiot və 5 xörək qaşığı mayonez əlavə edirəm. Əgər mayonez yetməsə, yenidən bir qədər əlavə edə bilərsiniz. Bütün ərzaqları əlavə etdikdən sonra yaxşı qarışdırırıq. Hazır olduqdan sonra hazırlamış olduğumuz qarışımdan əlimizə alaraq kiçik toplar hazırlayırıq. Hər birini eyni qaydada hazırladıqdan sonra indi isə salata forma verə bilərik. Boşqabın içərisinə paket salıb 2 xörək qaşığı hazırlamış olduğumuz kökdən üzərinə əlavə edib qaşığın arxa hissəsi ilə hamarlayırıq. Əgər hər birinin eyni formada, eyni böyüklükdə olmasını istəyiriksə, kökü eyni miqdarda sona qədər istifadə edirik. Hamarladıqdan sonra üzərinə bir ədəd belə desək salatdan yerləşdirib gördüyünüz qayda ilə salata forma veririk. Paketdən aldıqdan sonra üzərinə yüngül barmağımızla bastırıb qoyuruq kənara. Digərlərini də eyni qayda ilə hazırlayırıq. Yeni il süfrənizin rəngarəng, gözəl olmasını istəyirsinizsə, hər biriniz bu salatı rahatlıqla hazırlaya bilərsiniz. Salatın görünüşü ilə yanaşı, həm də dadı da önəmlidir. Həqiqətən dadı da çox gözəldir. Xüsusilə mən deyərdim ki, bu salata sarımsaq fərqli bir ləzzət qatdı. Dəyərli izləyicilər, belə asan, gözəl reseptlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub, videonu bəyənib dostlarınızla bölüşməyi unutmayın. Hələlik.